Möhtərəm Prezidentimiz İlham Əliyev, mən sizin çağırışınızda uyğun olaraq xalqın dəstəyi ilə öz namizədliyimi 74 saylı Lənkəran kənd seçki dairəsindən irəli sürmüşəm. Lakin təşviqatın, təbliğatın gedişi prosesində müxtəlif qanuna zidd hərəkətlər müşahidə eləmişəm. Belə ki, məcəllədə göstərildiyi kimi mən vətəndaşlarla görüşə getməyə, imza toplamağa və yaxud seçki qanunda nəzərdə tutulan digər prosedurları yerinə yetirəndə yerli icra orqanlarının ciddi qadağaları ilə sərt reaksiyalarla rastlaşmışam. Qeyd eləmək istəyirəm ki, 74 sayılı seçki dairəsi üzrə apardığım təbliğatlar, görüşlər zamanı yerli icra orqanları və bələdiyyələr tərəfindən, məktəb direktorları tərəfindən kəskin şəkildə mənə qarşı əks təbliğat aparılıb, qanuna ciddi olaraq mənim görüşlərim birmanalı şəkildə dayandırılıb. Mən bunların məqsədini soruşanda yerli icra orqanları və bələdiyyələr və yaxud məktəb direktorları mənə deyirlər ki, bizə yuxarıdan tapşırıq gəlib. Soruşuram, tapşırıq kim verib sizə? Deyirlər ki, icra hakimiyyəti başçı tərəfindən tapşırıq gəlib ki, olmaz. Amma məcəlləyə baxanda namizəd, deputatlığa namizəd olan bir şəxs istədiyi yerlər, obyektlər, obyekt rəhbərlə müqavilə bağlayıb qarşılıqlı formada onu keçirə bilər. Kitabxana rəhbərləri, bələdiyyə sədrləri, Lənkəran şəhər icra hakimiyyəti başçı tərəfindən mütəmadi iclaslara çağırılır. Sərt şəkildə tapşırılır ki, hər kəs öz ailəsindən 5 nəfərin adını yazıb gəlib qanunsuz sürətdə başqa bir namizədə dəstək üçün səs versinlər. Müraciətlər arasında elə vətəndaş var, deyir ki, yerli rəhbərlər vətəndaşlardan pasportları, şəxsiyyət vəsiqələrini yığırlar, vətəndaşları qabaqcadan aldadaraq onları aparıb saxtakarlıqla əvvəlcədən təyin olunmuş namizədlərə səs vermək üçün yığırlar. Hesab edirəm ki, bu qanuna zidd bir hərəkətdir. Mən özüm müəllim işləyirəm. Heç bir yerdən də maliyyələşməmişəm. Yalnız aldığım aylıq məvəzifə baxıram. Öz kampaniyamı aparmaq üçün Lənkəran rayonunun Girdəni kəndində açılmış xüsusi yer təyin olunub ki, mən vətəndaşları ora aparım. Başa düşürəm, bu Bakı yerində bəlkə də bu özünü doğrulda bilər. Rayon yerində qışın çoğun vaxtında mənim bir məntəqəmlə digər məntəqəm arasında məsafə ən azı 30-40 kilometrdir. Vətəndaşların iş vəziyyətini də nəzərə alsaq, onları iş vaxtına yığıb aparmaq qeyri-mümkündür. Amma fərdi şəkildə də buna icazə vermirlər. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bu işə əncam verəsiniz. Mən ümummilli lider, Sir Azərbaycanın memarı olan mərhum prezidentimiz Heydər Əliyev cənablarının siyasi kursuna inanaraq Yeni Azərbaycan partiyanın sıralarına keçmişəm. Məni kimsə məcbur eləmir. Lakin bu gün mən YAP-a çağırılıram, mənə qəti şəkildə baskılar olur və Yeni Azərbaycan partiyası sıralarından çıxarmaqla təhdid olunuram ki, mən öz namizədliyimi geri götürürüm. Bunu bildirirlər ki, güya seçki boş şeydir, qutular boş şeydir və lazım olarsa Məzahir Pənahova müraciət edəcəm, o mənim qohumumdur və bütün seçki bülletinləri sayılmaz və mən seçiləcəm. Lakin bildirmək istəyirəm ki, mənim bu əlimdə kifayət qədər dəlil və sübut var ki, bunları lazım olanda müəyyən orqanlara təqdim edir. Və icra nümayəndələri, məktəb direktorları, bələdiyyə sədrləri tərəfindən də vaxtdaşı telefon zəngləri ilə dimi geri götürməyə sövq edirlər məni. Lakin bunu birmənalı bildirmək istəyirəm. Mən Əli Baxçın Böyükağa oğlu 74 saylı Lənkəran kənd seçki dairəsindən Azərbaycan Respublikası Milli Məclisinə, növbədəkənar seçkilərə deputatlığa namizədəm və heç bir halda heç kimin təzyiqlərinə baxmayaraq öz namizədliyi geri götürməyəcəm. Mən sizi əmin edirəm ki, sizin çağırışınıza axıra qədər gedəcəyəm və öz seçicilərimin ümidini doğrultacağam.